Müəllim, nəz oldu həssə? Abalar ha, çə deyəndə mən bu kəndin iça nümayəndəsiyəm. Bizim kəftə küçəndə işıq yoxdur. E, mən də Bakıya bəs Telegram vurdum ki, bəs bu padstansiyada nə sə yanır, onu nə tərir eləyir? Deyirlər bəs siz əl verməyisiniz, başqı çıxmaz. Onun ustası Bakıdan gəlbə. E, nə şey biz də gözləyirik bu gecə mənzənim burdadı ki, bəs müəllim, o usta çıxıb yoldadır, gəlir. Bəs onun qarşılığı Yenidən də söyəncə oldum, bütün kəndə xəbər verdim ki, bəs Allah qoysa bu günlərəm çətir iş olacaq. E, dedim bu xəbəri gedim bəs başçıya deyim də rayonumuzun başçısına, müəllimin xəbəri olmalıdır. E, Yenə Tezcan durağı kimi getdim icraya, qaldım yuxarı müəllim tək otmuşdu otaqda. Çərçəyinə e, kimi mənə qayıtdı ki, bəs az həftə müəllim sabah-saba Tezcandan xeyirdimi, nə olub, sağlamatlıqdımı? Dedim, hə müəllim, Allah'a şükür, yaxşı olmayan nə olacaq? Dedim, fossə gəldim sizə xəbər verim ki, mərhumatınız olsun da. Məyə Bakıdan zəng gəlmirdi ki, bəs briqada çıxıb yoldadır, gəlirlər. Belə bu gəlirlər demişdim, müəllim ürəyə getdi. Ay, ora müəllim, ay, köməkləyim. He, hə, indi getmişin xəstəxanaya. Deyirlər vəziyyəti yaxşıdır, narahat olmayın. Eee, mən də xəbərim olmur. Məyə başçının məlumatını indi deyir ki, bəs təlimin yanında bu aralar Bakıdan gəlirlər, çıxıb da yoldadlar kimi. Sözləri işlətməyin. Müəllim pis olur.